Əsaən dəqiqə, bu iki ölkə İranla müharibəyə başlayacaq. Səudiyyə Ərəbistanı və Birləşmiş Ərəb Əmirliyi İranla müharibə ehtimalını nəzərdən keçirir. Global Info az xəbər verir ki, bu barədə Bloomberg məlumat yayıb. Məlumata görə İranın Fars körfəzində yerləşən ən iri ərəb qonşuları ABŞ və İsrailin Tehrana qarşı hərbi əməliyyatlarına qoşulma variantını nəzərdən keçirir. Bildirilir ki, əgər Tehran onların kritik infrastrukturuna zərbələr endirsə, bu ölkələr belə bir addım atmağa məcbur qalacaq. Qeyd olunur ki, Səudiyyə Ərəbistanı və İranın hücumları fonunda artıq səbrini itirmək üzrədir. Bu hücumlar enerji obyektləri və hava limanları da daxil olmaqla mühüm infrastruktura təsir göstərib. Agentliyin məlumatına əsasən Fars körfəzi regionunun digər ölkələri də tədricən İranla qarşıdurmaya yaxınlaşır. Putin Paşinyanı günahlandırdı, köçəryan hərəkətə keçdi, yeni müharibə anonsu. Ermənistanın baş naziri Nikol Paşinyan Hakim Mülki Müqavilə Partiyasının seçkilərdə üstünlük qazanmayacağı təqdirdə ölkənin dağıdıcı müharibə riski ilə üzləşə biləcəyini söyləyib. Xarici İşlər Naziri Ararat Mirzoyan isə qeyd edib ki, bu risk seçkilərdən sonra mümkün eskalasiya ilə bağlıdır və bəzi müxalif qüvvələrin mövqeyi gərginliyi artıra bilər. Mirzoyanın sözlərinə görə Ermənistan sülhü prioritet hesab edir, Avropa İttifaqından yeni hərbi yardım istənilib və Türkiyə ilə münasibətlərin normallaşması istiqamətində dialoq davam edir. Paşinyanın partiyası qalib gəlməsə yeni müharibə olacaq. Global Info azda danışan Siyasi və Hüquqi Araşdırmalar Mərkəzinin sədri, hüquqşünas Xəyal Bəşirov bildirib ki, Paşinyanın seçki öncəsi narahatlıq keçirməsi təbiidir. O, Ermənistanda 2018-ci ildə hakimiyyətə gəldikdən sonra ilkin mərhələdə fərqli mövqe tutsa da, İkinci Qarabağ müharibəsindən sonra kilsə daxilində, orduda və siyasi sistemdə mövcud olan rəqiblərinə qarşı faktiki səfərbərlik həyata keçirdi. Onun revanşist qüvvələrə qarşı sərgilədiyi mövqenin ciddi əsasları var idi. Bu qüvvələr açıq şəkildə Ermənistanı uçuruma aparırdı. Revanşistlərə kilsə və ordu daxilində bir sıra yüksək rütbəli şəxslər dəstək verirdi. Hətta demək olar ki, bugün də Ermənistan ordusunda revanşist mövqeyə sadiq qalan şəxslər mövcuddur. Hazırda Ermənistanda seçki qabağı dövrdür və çox az vaxt qalıb. Həm iqtidar, həm də müxalifət düşərgəsində ciddi hazırlıq gedir. Məlumdur ki, revanşist mövqeyi ilə seçilən keçmiş prezident Robert Köçəryan da partiyasının adından seçkilərdə namizədliyini irəli sürüb. Onun və Serj Sərkisyanın Ermənistanda nüfuzu olduqca aşağı səviyyədədir. Məhz buna görə də Sərkisyan namizəd kimi irəli sürülmür və müxalifət bütün resurslarını bir namizəd üzərində cəmləşdirməyə çalışır. Xəyal Bəşirov, Nikol Paşinyanın rəqiblərini tam şəkildə siyasi səhnədən kənarlaşdıra bilməməsi onu narahat edir. Lakin əsas narahatlıq Rusiyadan qaynaqlanır. Çünki Rusiya prezidenti Vladimir Putin Paşinyana qarşı mövqedədir. Hazırda Cənubi Qafqazda Rusiyanın maraqlarına zidd gedən proseslərin əsas səbəbkarı kimi Paşinyanı görür. Bu da Ermənistan hakimiyyətini ciddi şəkildə narahat edir. Əgər revanşist müxalifət hakimiyyətə gələrsə, bu danışıqlar prosesinə mənfi təsir göstərəcək. Çünki mövcud danışıqlar prosesi olduqca həssas və kövrəkdir. Bunu Paşinyan da yaxşı anlayır və ona görə seçkilərə maksimum səviyyədə hazırlaşmağa çalışır.